Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Pensiya yaşı mütləq aşağı salınmalıdır. Milli Məclisin keçirilən plenar iclasında deputat Tahir Kərimli pensiya yaşının azaldılmasını təklif edib. Deputat deyib ki, bir çox ölkədə pensiyaya çıxmaq üçün yaş həddi bizdən aşağıdır. Qadınlar 59, kişilər isə 62 yaşında pensiyaya çıxarılsın. Eyni zamanda 3 övladı olanlar 55, 5 övladı olanlar isə 50 yaşdan pensiyaya çıxsınlar. Parlamentin plenar iclasında Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev isə 65 yaşdan yuxarı şəxslərin işdən azad edilməsi ilə bağlı qanuna edilmiş dəyişikliyi doğru hesab etmədiyini deyib. Deputatlar Türkiye'deki prezident seçkilərinə münasibət bildiriblər. Bu arada bir müddət əvvəl terrora məruz qalan Fazil Mustafa Milli Məclisin iclasına qatılıb. Deputat bildirib ki, bu cür hadisələr dövlət üçün çalışan insanları qorxutmaq gücündə deyil. Bu ünsürlərin zərərsizləşdirilməsi onu göstərir ki, Azərbaycan dövlətinə qarşı bu cür addımlar nəticə verməyəcək, deyə Fazil Mustafa vurğulayıb. Ordumuzun Şuşa istiqamətində yerləşən mövqələri atəşə tutuldu. İyunun 1-i saat 09:10 da Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Tovuz rayonunun Əsrik Cırdaxan yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Milli Azza Müdafiə Nazirliyindən bildirilib. Saat 10:00 radələrində isə Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqələri atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa, qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında mühəndis texnikası cəlb etməklə Şuşa və Xocavənd rayonları istiqamətində döyüş mövqələrinə təminat yolunun çəkilməsi məqsədilə torpaq yolda genişləndirmə və təmir bərpa işləri görməyə cəhd ediblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. 2023-cü ilin hazırlıq planına əsasən Azərbaycan ordusunun əməliyyat, motoatıcı, mexanikləşdirilmiş bölmələrinin komandirləri və onların müavinləri ilə Hərbi İdarə Etmə İnstitutunun Hərb Oyunları Mərkəzində keçirilən təlim metodiki toplanış başa çatıb. Bu barədə Milli Azza Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti iyunun 1-də Azərbaycan ordusunun təlim və tədris mərkəzinə gələrək təlim metodiki toplanış ilə bağlı rəhbər heyətin məruzələrini dinləyib. Bildirilib ki, komandir heyəti ilə müasir döyüşdə taktiki fəaliyyətlərin hazırlanması və aparılması, hər tərəfli təminatın təşkili, müxtəlif ərazi və hava şəraitində bölmələrin və atəşin idarə edilməsi, eləcə də digər mövzularda yeni biliklərin aşılanması məqsədi ilə metodiki məşğələlər keçirilib. Təlim metodiki toplanışın gedişatını müsbət qiymətləndirən General Polkovnik Zakir Həsənov toplanışın yekununda şəxsi heyət qarşısında çıxış edib. Əvvəlcə ümummilli lider Heydər Əliyevin və Azərbaycanın suverenliyi, müstəqilliyi, ərazi bütövlüyü uğrunda şəhid olan vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin mayın 28-də Laçın şəhərinə qayıdan əhali ilə görüşdə çıxışında Qarabağ İqtisadi rayonunda qeyri-qanuni fəaliyyət göstərən, özlərini parlament, prezident, nazir, deputat adlandıran ünsürlər barədə səsləndirdiyi fikirləri və onlara tətbiq oluna biləcək amnistiya şərtlərini bir daha toplanış iştirakçılarının diqqətinə çatdırıb. Müzəffər Ali Baş Komandanın Qarabağ İqtisadi Zonasında təhlükəsizliyin təmin edilməsi ilə bağlı çıxışlarından irəli gələn Azərbaycan ordusunun qarşısında duran tapşırıqların qısa zamanda yerinə yetirilməsinin zəruriliyi qeyd edilib. Dövlətimizin başçısının Azərbaycan ordusuna yüksək diqqət və qayğı göstərdiyini vurğulayan Müdafiə Naziri bildirib ki, ölkənin müdafiə qabiliyyətinin gücləndirilməsi və milli təhlükəsizlik tədbirlərinin daha da artırılması üçün 1 milyard 105 milyon manat, o cümlədən xüsusi müdafiə təyinatlı layihələr və tədbirlər üzrə xərclər üçün 1 milyard manat əlavə edilməsi orduda aparılan islahatlar çərçivəsində yeni müasir silah və hərbi texnikanın alınmasına imkan verəcəkdir. Sonra Azərbaycan-Ermənistan şərti sərhədi və Qarabağ iqtisadi rayonundakı əməliyyat şəraiti təhlil edilib.
Son vaxtlar Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi daşımaları həyata keçirməsi, bölmələrimizin mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstərməsi, eləcə də Ağdam, Tərtər və digər rayonlar istiqamətlərində ordumuzun mövqelərini atəşə tutması nəticəsində yarana biləcək gərginlik xüsusi vurğulanıb. Müdafiə Naziri qeyri-qanuni erməni silahlı birləşmələrinin fəaliyyətlərinin fasiləsiz müşahidəsinin bundan sonra da davam etdirilməsi, eləcə də törədilə biləcək istənilən təxribatın qarşısının dərhal və qətiyyətlə alınmasına daim hazır olmaq barədə konkret tapşırıqlar verib. Nazir həmçinin hərbi qulluqçuların bilik və bacarıqlarının artırılması, bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədilə keçirilən döyüş hazırlığı tədbirlərində müasir döyüş üsulları, arsenala yeni daxil edilən silah və hərbi texnikanın effektiv tətbiqi qaydalarının şəxsi heyətə öyrədilməsinin vacibliyini vurğulayıb. General Polkovnik Zakir Həsənov xidməti döyüş fəaliyyəti zamanı təhlükəsizlik qaydalarına ciddi əməl edilməsini, bu qaydaların müntəzəm olaraq şəxsi heyətə çatdırılmasını, həmçinin onlara riayət olunmasına daim nəzarət edilməsini tapşırıb. Sonda qoşun xidmətinin təşkili, xidməti və sosial məişət şəraitinin daha da yaxşılaşdırılması, həmçinin mühəndis və tibbi təminat üzrə zəruri tədbirlərin davam etdirilməsi ilə əlaqədar vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyulub. Separatçılar Qarabağda təxribat hücumlarını intensivləşdirib. Son iki gündə qanunsuz erməni silahlı dəstələri ordumuzun mövqelərinə təxribat ateşi açır. Bununla yanaşı, Rusiya sülhməramlılarının müşayiəti ilə yenidən silah sursat daşınmasına cəhdlər edilir. Prezident İlham Əliyevin təslim olmaq və amnistiyadan yararlanmaq imkanı ilə bağlı son çağırışından imtina edən separatçıların erməni əhali Azərbaycanın tərkibində yaşamaq istəmir görüntüsü yaratmaq məqsədilə təxribatlar törədəcəyi, Qarabağda toqquşmalar yaradacağı ehtimalı böyükdür. Lakin bu da onların xilasına imkan verməyəcək. Separatçılar bütün variantları düşünür, müzakirə edirlər. İravunq qəzeti yazır ki, Xankəndidə erməni əhalisi arasında hər şeyin sona çatdığı əhval ruhiyyəsi var. 3 ssenari üzərində müzakirə aparılır. 1. Əliyevin tələbini qəbul etmək və anlaşmaq, buna müvəqqəti həll yolu kimi baxılır və anlayırlar ki, maksimum bir ildən sonra ermənilərin hamısı ərazini tərk edə bilər. 2. Bütün təklifləri rədd etmək və müharibəyə hazırlaşmaq. 3. Qarabağı tamamilə tərk etmək, İravunq yazır ki, az da olsa ikinci variant haqqında müzakirələr gedir, lakin bu çox ümidsiz görünür. Ermənistanda Paşinyanın bəyanatına qarşı çox minlik etiraz mitingi keçirildimi? Mövcud vəziyyət 1988-ci ildəki separatizmin başlanması kimidir? Qarabağda nə qədər mərmi, silah, sursat, hərbi texnika, döyüşə biləcək canlı qüvvə var? Bu suallar reallığın danışılanlarla tərmütənasib olduğunu deməyə əsas verir. Misal üçün, hərbi müstəvidə mübarizə başlandı, neçə gün duruş gətirə biləcəklər? 1-2 günlük döyüşdən sonra silah sursat da bitəcək. Nəşi separatçılara vəziyyətdən çıxmaq üçün təklif verir, bu başqa ölkənin nəzarətinə keçməkdir, təbii ki, həmin ölkə Ermənistan deyil. Bu, İran və Rusiya ola bilər. İranın bu yükün altına girəcəyi ehtimalı azdır, o baxımdan Rusiya bəlkə nələrsə edə bilər. Bu çıxış yolları ermənilərin təxəyyülünün məhsuludur və hər kəs anlayır ki, mövcud şərtlərdə separatçıları nə döyüşmək, nə də başqa bir ölkə xilas edə bilməyəcək. Yeganə yolu Bakıya təslim olmaqdır.